Ukrayna Silahlı Qüvvələrinin 58-ci motatçı briqadası işğalçı Rus ordusunun Severniy-Donets çayı üzərindən saldığı növbəti körpünü partladıb. Bu barədə Ukrayna Telegram kanalları məlumat verib. Məlumata görə işğalçı Rus ordusunun hərbçiləri 4 gün ərzində bir neçə dəfə çaydan keçmək üçün müvəqqəti körpü salmağa cəhd edib, lakin Ukraynalı döyüşçülər hər dəfə körpüləri partladıb. Nəticədə 4 gündə Rus ordusu 70-dən artıq hərbi texnika və mühəndislərlə birgə 2 batalyon canlı qüvvə itirib. Sağ qalan Rus əskərləri silah-sursatlarını atıb və üzərək çayı keçiblər.